Əziz izləyicilərim, qaragilə yığmışam öz bağımda. Bundan kompot hazırlayasıyam. Çox gözəl kompot olur. Kimin təzyiqi varsa, kompot bağlayıb içə bilər. Təzyiqi normal hala salır. Qaragiləmi yığmışam, hazırlamışam. Yox, kompot eləyəsi. Birinci qazanımı qoyun isəsin. Yığıram şişələrə. Qaynar su tökürəm, sonra da biraz qaynadıram. Çox qəşəng kompot olur. Təzyiqi zadı təmiz salır. Təzyiq salam kompot. Onu hazırlayıb içə bilər. Thank you.
Hazır oldu. Qaynatdım. 5 dəqiqə, 10 dəqiqə qaynayanda bəs olur. İndi də üstünü yaxşı bastım. Qaynar qalsın. Pis olu qarışsın.